sənədini korlayaraq, eləcə də digər üsullarla Avropa ölkələrində qalmağa cəhd edən Azərbaycan vətəndaşları readmissiya razılaşmasına əsasən geri qaytarılır. Bunu jurnalistlərə açıqlamasında Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov bildirib. O qeyd edib ki, bu yolla xarici ölkələrdə qalmaq istəyən azərbaycanlıların sayı region ölkələrindən, yəni Gürcüstan və Ermənistan vətəndaşlarından xeyli azdır. Sənədlərini korlayaraq Avropa ölkələrində qalmağa cəhd edən Azərbaycan vətəndaşları readmissiya razılaşmasına əsasən geri qaytarılırlar. Bunu jurnalistlərə açıqlamasında Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov bildirib. O, Avropa ölkələrində yaşamaq üçün Cənubi Qafqaz ölkələrindən gedənlərin arasında azərbaycanlıların azlıq təşkil etdiyinə diqqət çəkib. Bu hallar dünyanın hər yerində var, yəni bizim region ölkələrində də statistikaya baxsaq və müqayisəli mən istədim ki, Azərbaycan sırf regionu götürsə, Azərbaycan statistik olaraq yəni aşağıdır. Yəni qonşu dövlətlərdə, Gürcüstanda, Ermənistanda, xüsusən əhalinin sayı nisbətinə götürsək, bizdən 2 dəfə və yaxud 3 dəfə digər ölkələrdə qaçqın statusu üçün müraciətlər və sair, belə deyək ki, readmissiya təsirinə düşən hallar mövcuddur. Dövlət Miqrasiya Xidmətinin rəisi bu il Azərbaycana gələcək işçi miqrantlara qoyulan kvotanı da açıqlayıb. Nazirlər Kabineti əməkçi miqrantlarla bağlı bu il üçün 6800 kvota müəyyənləşdirib və artıq yarıdan çox həddə əcnəbi Dövlət Miqrasiya Xidmətinə müraciət edib. Kvota bitdiyi təqdirdə hökumət tərəfindən təkrar baxıla bilər. Daimi yaşama icazəsi olan şəxslər, habelə Azərbaycan vətəndaşı ilə nikahda olan şəxslərdən isə iş icazəsi tələb olunmur. Vüsal Hüseynov Türkiyə vətəndaşları üçün vizanın ləğv olunmasından sonra iki ölkə arasında vətəndaşların gediş-gəlişi ilə bağlı heç bir narahatlığın yaranmadığına da diqqət çəkib. Ona sərf edilən 5-10 dəqiqə hansısa bir bürokratik maneə də aradan götürülür və bu şəxslər artıq rahat qaydada ölkəmizin bütün sərhəd nəzarət buraxılış məntəqələrindən keçə biləcəklər, yəni həm şimal istiqamətdə, həm qırmızı körpü dediyimiz işıqlı sərhəd nəzarət buraxılış məntəqəsindən. Yəni təbii ki, bu miqrasiya prosesinin daha da asanlaşdırılması deməkdir və bu razılaşmaya əsasən 30 gün müddətində Türkiyə Respublikasının vətəndaşları ölkəmizdə ola bilərlər. Vüsal Hüseynov əmək miqrantlarının milli kadrlara təsir məsələsinə də toxunaraq bildirib ki, milli kadrlar Azərbaycan iqtisadiyyatının müxtəlif sahələrində uğurla fəaliyyət göstərir. Xüsusilə də enerji sektorunda işçilərin 90%-ni yerli kadrlar təşkil edir.